Prezident İlham Əliyev Rusiya Federasiyası Həşterxan vilayətinin qubernatoru İqır Babuşkinin rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Söhbət zamanı ticarət dövriyyəsinin artırılması, ticarət və nəqliyyat logistika sahələrində əlaqələrin genişləndirilməsi üçün yaxşı potensialın olduğu bildirilib. Heydər Əliyev fondu tərəfindən Həşterxan vilayətində uğurla həyata keçirilən layihələr yüksək qiymətləndirilib. Həşterxan Gözar mərkəzinin əhəmiyyəti qeyd edilərək, Bakı ilə Həşdərxan arasında birbaşa müntəzəm hava əlaqəsinin yaradılmasının əməkdaşlığın genişlənməsi baxımından önəmi vurğulanıb. Söhbət zamanı əməkdaşlığın perspektivləri ətrafında fikir mübadiləsi aparılıb və əlaqələrin bundan sonra da genişlənəcəyinə əminlik ifadə edilib. Sonda Rusiya Federasiyası Həşdərxan vilayətinin qubernatoru İqir Babuşkin dövlət başçısına xatirə hədiyyəsi təqdim edib.